Herkese salamlar, yine bir pul kazanma videosuyla karşınızdayım. Benim bu videoda sizlerim hem çıxarışısından paylaşım, hem necə kazandığımı, benim de yolunu. Çünkü bir iki videoda çektim, bəzi benim insanlar başa düşmədi. Yani ki, sizlerim bu videoda tam aydın şəkildə çekim sizden beraber ki, siz de öğrenə bilirsiniz. Yani çıxarışı olsun, her bir şey olsun bu videoda göstereceğim, yani necə eləmək lazımdır. Yani videomuz kesmemişdən əvvəl, yani bir sizde kanalımızda bir çox video var pul kazanma ilə bağlı. Bir çox videonu sizinle paylaşırıq. İnternetten kazanmayla bağlı kanalımızda bir növ, yox, bir neçə növ videoları var. Onları da görə bilərsiniz. Və ondan əlavə olaraq da Telegram kanalımıza katılarak suallarınızı verə bilərsiniz. Və yaxud da belə deyim, mənə isə bir çətininiz olar, oradan yaza bilərsiniz. Yəni qrupda olsun, bir çox insan var. Yəni mən olmayım, onlar da yəni sizə cavab verəsidir. Ya ondan əlavə də çıxarışlarına baxa bilərsiniz qrupda. Yəni qrupda hər bir çıxarış paylaşılır. Yəni saytdan olan çıxarışlar ki, herkes faydalansın, bir de mariflensin. Siz eğer bir deyim de bacarığınız varsa onu paylaşa bilirsiniz. Yani her bir şey edebilirsiniz. Kömək isteye bilir ve kömək edebilirsiniz. Bir deyim, eğer başka bir şey olursa da mənə de yazabilirsiniz. Bununla bağlı. Demek indi ise videomuzu keçek. Demek indi ekranda çıxır, görürsünüz hazırda. Yani ben bunu bir deyim de sizden istedim ki yani bizim için çıxarışı çeksin. Yani görürsünüz de hazırda çıxarışı eləyir. Yani bunu izleyirik. Ve bundan bağlı benim de bir video çekmişdi Aysel ile beraber, onu da izleyebilirsiniz. Daha az da çıxarışı eləyir, yani izlediğini ve benim de hara geldiğini gösterir. Ya bununla bağlı benim de yani hem izini hem mənə qulaq asın. Yani benim kesin sebep göstermiştim hemen hesabını, hemen hesabdan çıxarışı eləyir ve koyuna geldiğini gösterecek. Ya benim de çıxarış yani ki mümkündür, bundan da bunu gösterdi. Çünkü bazıları sual vermişti ki bəs çıxarış mümkündür mü, veya da haram mümkündür. Mesela şimdi onu gördünüz, çıxarışın olduğunu da gördünüz. Ya bundan əlavə olarak da bir deyim de çıxarışı bilmeyenler varsa, yani bu gördüğünüzü eləyə bilmeyen varsa bizə yaza bilər veya da bir deyim de məni yazsın, Aysel'i yönləndirim, o size köməkli göstərəcək. Yani ki ben özüm olun, fərqi yoxdur. Yani size bir deyim de kömək eləyəcək. Yani çıxarışla bağlı olan narahatlığınız olmasın. Çünkü bir deyim de bir çox insan deyir ki bəs mən eləyə bilmirəm, necə eləməliyəm, çətindir mənim üçün. Yəni problem deyil, bizə yazın, biz sizin üçün beləyimdə köməkliyi göstərəcək. Yəni ki, heç bir problem yoxdur. Yaxşı, deməli indi isə beləyimdə birinci mən istəyirəm sizə buradan qazandığım xalları göstərim. Yəni ki, oy verərək, sonra da keçək necə elədiyimə. Buradan wallet bölməsini bilir hamı. Bura gələndə görürsünüz ki, mən ardıcıl, yəni ki, ancaq kazanmışam. Yani burada ola bilər uduzduğum. Ama ki bu başta olan idi. Burada görürsünüz də ancaq udmuşuq. Ya bunu necə eləmişəm? İndi ola bilər 1 versin, 8 versin ama 100% verə bilər. Yani bunu unutmayaq. Ya biraz səbir işidir. Gəlir indi bura. Bu bölüm açılır. Bir də ki bir çox insan sual verir mənə. Deyir ki mən proqrama girirəm, məndə bu hissə gəlmir. O nəyə görə gəlmir? İndi onu izah edeyim. Keçməmişdən əvvəl. Burada türk bölməsi var. Görürsüz bunu. Buna girirsiniz, buradakilerin hamısını seçirsiniz. Sizde bir dənə seçil olur, ona göre gəlmir. Buradan hamısını seçirsiniz, seçindən sonra sizde de gəlir yani ki, bura. Deməli, indi görürsünüz hazır ki, VOM'u ve balansı bizde. Gəlirik buradan, ne mən sizə belə deyim də, hal verməyə başa salacağım. Eğer videonu izah edən şəxs, məsəlçün bu, səsi yaxşı çıxırsa, yani tam aydın, kaliteli izah edirsə də hər şeyi, biz ona yüksək hal verə bilərik, yani bu şəkildə. Girək indi məsəlçün buradan buna. Səsini mən bağlamışam, ama bilirəm ki, məsəl üçün, nə cür istifadə edir, nə deyir. Burada, məsəl üçün, xalı bu şəkildə vermək olar. Sizə mənim kimi, məsəl üçün, eləyə bilərsiniz. Bu şəkildə. Görürsünüz, yəni videonu dayandırıb baxarsınız. Yəni, bunu da çox vermək olar, ama ehtiyac yoxdur, çünki udursanız əgər çox gedər. Ona görə buradan seçək. Yəni, heç bir yatırımı da yoxdur. Yəni, sual verənlər olur, məsəl üçün, yatırımı varmı və yaxud da yatırım sonradan məndən isə pul çıxarmı deyən suallar verənlər olur. Yəni burada heç bir şey yoxdur, elə bir şey. Yəni verək buradan yenə. Yəni bu şəkildə əlimə baxın, mən necə eləyirəmsə siz də o şəkildə xal verin. Yəni bir də çalışın ki 6-4-dən aşağı düşməyin. Yəni olmaz. O zaman 100% yəni ki xal gəlmir. Deyin beləsiz. Buradan bir seçəyin də 6-6-yı. Yəni bu şəkildə mən necə eləyirəm, siz də o şəkildə eləyin. Yine buradan seçək. Deməli, bir də ki 8-9'dan yuxarı seçməyin. Yani 9 neçəsə o olmaz. Bunu da buradan deyək. Yani ki, bilməyənlər varsa məlumat almış olsun.
Buradan deməli yenə seçək. Buradan belə bu şəkildə. Bir də ki, biz hər xal verəndə, hər xal seçəndə bura bizim balansımızdakı azalır. Və burada bunların vaxtı bitəndə, sizdə məsələn 1 saat 44 dəqiqə var. Belə deyim. Əgər düzgün xal veribsinizsə, artıq qayıdır. Yəni ki, burada pendik bölməsi var, girik buna. Buna görmək mümkündür. Bu bizim verdiyimiz xallardır. Görsədə 6 saatdan sonra yəni bizə geri qayıdacaq. Sonra burada bildiyimdə bitmiş xallar, yəni ki, airing bölməsində və bizə nə qədər qazandırdığını göstərir. Məsələn, bu çox qazandırıb, 24 qazandırıb. Sonra baxaq görək başqaları var mı? Burada 20 qazandıran var, 26, yəni ki, bu şəkildə işləyir. Bir dənə də siz xal verək. Gəlin buradan aşağı. Hə, bir də sual verənlər olur ki, bunları necə xal verək? Bunları biraz aşağı verə bilərsiniz əslində, amma ki, eyni versiyaz da olar. Prosta ki, BDM-də. Burada videonun elə bilir ki, biz qalitəsində baxırıq da. Yəni, bu insan bu videonu necə çəkibdir. Və ona uyğun olaraq, Aysel izləmişdi videoda. Bunun pozitivliyini seçirik, kreativliyini seçirik. Yəni, bu necə kreativ video çəkibdə. Ona uyğun biz xal veririk. Əslində, bunu göstərir, bu da bizə bunu. Yəni, ki, bunu boşa salır ki, bu necə bir video çəkibdə. Yəni ki, pozitivliyi necədir, video verilində içərisində necə bir video çəkibdir. Yəni, uyğundur mu, uyğun deyilmi? Yəni, bu çəkdiyim mövzuya, danışıq tərzində tərdir. Yəni, bu şəkildə, başa sala bilirəm, ümid edirəm sizi. Yəni, belə bir şey yaradıblar, sistem yaradıblar. Bunun da əvəzində bizə WOM deyilən coin-i verirlər. Onu da, yəni ki, ISL göstərdi, coin-i çəkirik. Yəni, bir şey də var ki, bunun qiyməti qalxa bilər və qalxdığı zaman daha yaxşı BDM-lə qiymətə satmaq mümkündür. Yəni, bunu bilməyənlər üçün də buradan çatdırıram. Yəni, bu hissədə balansımıza gəlir. Məndən də ayrıca Litecoin-dir bu. Başqa bir şeydir, WOM deyil. Sadəcə göstərirəm. Yəni, orada balansa gəlir. Oradan necə satmaq lazımdır, nə etmək lazımdır bilməyənlər varsa bizə yazsın. Biz o sizin üçün onları həll edib hesabınıza göndəririk. Yəni, bu da bir problem deyil. Yəni, ola bilər, indi bilməyənlər olar. Fikirləşər ki, məsəl üçün, mən bunu bilmirəm, coinlə başım çıxmır və yaxud da bunu eləyə bilmirəm də. Əgər elə problemlər olan varsa, yəni ki, bizə yazsın, biz hər cür köməkliyi necə lazımdırsa sizin üçün edərik. Yəni, problem deyil. Ola bilər də, məsəl üçün, insan da bilmir. Yəni, çətinliyi var. Yazsın bizə, biz köməkli göstərik. Yəni, video ərzində danışa-danışa yenə bir BDM-lə videolara buradan verək xal. Deməli 8-in 9-a verək buradan yenə 7-nin 8 olsun. Buradan da verək 6-nin 6-ya. Ya bu şəkildə. Bir də fikir verirsiniz ki, mən ən çox bunlara xal verirəm. Ya bu şəkillərdən özlərini göstərənlərə. Çünki bunlar bütün daha yaxşı şəkillər və mənim verdiyim xal bunlara doğru şəkildə getmiş olur. O bilər də verə bilər, fərqi yoxdur. Prosta ki, ən çox bunlara verirəm. Çünki mənim işimi beləyim də görür. Rey 6-nın 6-ya. Və yenə çatdırıram, suallarınızı Telegramdan verin. Yəni ki, oradan yazın. Yəni, Telegram kanalına katılandan sonra, yəni ki, hər bir şeyi də görəcəksiniz. Çıxarışlar olsun, hər bir şey olsun. Probleminiz də varsa yazın. Yəni, mənə fərqi yoxdur. Qrupdakıları sizə köməkli göstəriləcək. Çünki bundan şübhəniz olmasın. Buradan verək 7-ni, 8-i. Buradan yenə verək 6-nın 6-ya. Sonra nə edə bilərik? Görüm, yenə videosu var burada. Bir dənə də istəyirəm buna verim. Bir dənə də buna verək və videonu burada yekunlaşdıraq. Deməli 8-in 8-ə verib bu səfər. 7-nin 6-ya olsun bu. Bunda 6-nın bir dəqiqə 5-ə və hazır. Balansımız nə qədər qaldı? Görürsünüz burada. Bizə bir müddətdən sonra geri qayıdır bu. Yəni, bir deyirəm, videoda başa sala bildim sizə. Yəni, bilməyənlər olmuşdu. Həm də bu videonu onun üçün çəkdim. Ümid edirəm, bəyəndiniz videonu. Növbəti videolarda, yəni növbəti pul qazanma videolarında görüşmək üzrə, yəni ümid edirəm kanala da abunə olarsınız və bildirişləri açarsınız ki, videodan xəbərdar olasınız. Görüşmək üzrə, sağ olun, salamat qalın.
Trying to stay strong and